Le passé composé avec être, verbe de déplacement. Être fiilinin ikinci bir forma, passé composé être fiilinin olan formasıdır. Fiillerin çok az hissesi être fiilinin keçmiş zamanda olur. Verbe de déplacement esasen bu hareket fiillerdir. Yani déplacement yer değişme demektir. Yer değişme fiilleridir. Forma olarak, yani eyni avoir'daki kimidir. Avoir indiki zamanda təsrif olunurdu. Şəxslərə görə dəyişirdi. Və plus participe idi. Burada da eyni. Être indiki zamanda şəxslərə görə dəyişir. Və participe-ləri əlavə edirik. Amma burada avoir'dan ən əsas birinci fərqi odur ki, participe burada mübtəda ilə, yəni jeti ilə, şəxslərlə də, yəni mübtəda ilə uzlaşacaq. Bu nə deməkdir? Yəni, əgər qadın cinsə və kəmiyyətə görə uzlaşır. Qadın cinsində olacaqsa, sonuna ö əlavə olunur participasiyaları. Məsələn, hier, je suis parti. Partir felinin participasiyası parti olur. Lakin, əgər qadın deyərsə bunu, daha doğrusu yazıda fərqlənir, ö əlavə olunacaq sonuna. Ona görə, mötəcədə qeyd olunub. Amma kişidə i ilə bitəcək, yəni olduğu kimi qalır. Qadın olanda ö olur. Məsələn, tu es arrivé, yenə də ö aksent aigüdür. Əgər qadın olarsa, bir dənə də ö əlavə olunur. Il est venu. Venu olanda il, çünki he-dir də, yəni on. Kişi cinsinə aid olduğuna görə, o, yəni participasiyası belədir. Il est venu. O gəldi. Amma qadında desə, il est venu, mütləq önü bura participasiyanın yanına əlavə etməliyik. Venu yazılanda olacaq. Və harda s olur? 10. 10 əgər, bilirsiniz, 10, biz, onlar, adamlar mənası var. Əgər biz mənası olarsa, bu zaman s əlavə olunacaq, yəni participasiyanın yanına. On est venu, s ilə olacaq, yəni biz gəldik deməkdir. Asenk yox, saat 5-də. Daha sonra, yəni cinsə görə uzlaşmasını baxdınız. İndi mütləq və mütləq etq feyli həm də dedik ki, kəmiyyətə görə uzlaşır. Bu nə deməkdir? Yəni, cəmdə olarsa mübtəda, o zaman participasiyanın sonuna həm də s əlavə olunacaq. Yəni, bu demək ki, nous sommes montés, participasiya forması montés aksent aigüdə. Amma cəmdə olduğuna görə mütləq s əlavə olunur, biz qalxdıq. Amma əgər qadın cinsində olsa, qadınlar desə ki, biz qalxdıq, onda bir dənə də ö, aksent aigüdən sonra bir dənə də ö əlavə olunur. Nuson Monte. Tələfüzü dəyişmir, görürsünüz ki, amma yazıda mütləq bunları bilmək lazımdır. Cəmdə olanda S əlavə olunur mütləq, qadın cinsidirsə də, aksant aigüdən, ümumiyyətlə, parti pasiyentdən sonra, yəni pasiyentin sonluğundan sonra bir dənə ö əlavə olunur. Vous êtes descendu. Descendre feyli düşməkdir. Siz düşdünüz, descendu bunun parti pasiyə formasıdır. Amma vous cəmdə olarsa, cəm bildirirsə, bilirsiniz ki, bunun da iki növü var. Polites olaraq, yəni nəzakət olaraq, necə Azərbaycan dilində siz deyirik, rus dilində vı deyilirsə, yəni tək adama deyilir də, sadəcə nəzakət mənasında, o zaman cəm olmur fransız dilində. Yəni, vous êtes descendu belə götürülür. Amma əgər həqiqətən də cəmdə olan, yəni bir neçə nəfərə ünvanlanırsa, o zaman s olacaq artıq, s əlavə olunur. Vous êtes descendu. Əgər qadındırsa, ö əlavə olunur, cəmdədirsə, s əlavə olunur. Amma kişidirsə, sadəcə ö-süz yazacaq. Kişidirsə və təkdədirsə, desancı ü ilə bitəcək. Amma kişidir və cəmdədirsə, yəni vu dediyimiz adamlarda siz deyəndə, o zaman sadəcə s əlavə olunacaq. Vous êtes descendu, siz düşdünüz. Ils sont allés. Ils sont allés kişi cinsindədirsə, İlk bilirsiniz kişidir də. Ona görə Elson Ali sadəcə S yazılacaq axırına. Amma Elson Ali mütləq mötəcədəki ödə orada yazılacaq. Elson Tali. Onlar getdilər. Elson Tali və sinema. Deməli, bu forması belə. İndi gəlin baxaq. Hansı feillər etxin olur? Bu, limitli sayda olan feillərdir. Və yazıblar, le verbe du type arrivé partir se construise avec être. Yəni, arrivé partir tipli feillər deyiblər bunlara. Yəni ki, əsasən antonim olan feillərdir də bir-birinə əks olan feillərdir. Gəlin, baxaq. Məsələn, retourner feillidir. Belə bir qrafik də var. Retourner qayıtmaqdır. Birinci bunu veriblər.
Sonra olur venir, gəlmək, aller, getmək. Bu feillər etxanın olacaq keçmiş zamanda. Antre daxil olmaq, sortir, çıxmaq. Arrivé çatmaq, gəlib çatmaq. Reste qalmaq, partir yola düşmək kimi gedir. Monte qalxmaqdır, descendre düşməkdir. Bombe isə yıxılmaqdır. Naître doğulmaq, mourir ölmək. Bunlar da əksi bir də passé. Passé isə keçmək olur. Görürsünüz, oxunan da belə veriblər, yəni keçir. Voilà. Və bu feillər, yalnız və yalnız bu feillər keçmiş zamanda olacaq être köməkçi feili ilə. Yəni être indiki zamanda necə göstərdik, burada təsrif olunur, yanında participasiyalar iştirak edir. Bir ümumiyyətlə cəmi 17 dənə feillərdir. 17 dənə feildir ki, participasiyədə, yəni keçmiş zamanda etnon olur. Bu həmin feillərdir. Plus da ki, burada yenə də veriblər həmin feillərin participasiyalarını ale olacaq. Ale öyrənə bitdiyinə görə aksent degü, venir, venu, ne, mor, netr və mourir-in ki, entrenin ki, entre aksent degü, sortir, sortir, reste, bu da aksent degü, arrivé, partir, parti olur, passé, monte, descendu, düşməkdir, düş, yəni düşdüm deyəndə, tombe, retourne, bunların participasiyaları da burada verilib isə. Və plus əlavə olaraq da bayaq mötəzədə olan feillərdir. Yəni venir feili görürsüz, yəni eyni kökdən gəlməkdir. Revenir, revenir qayıtmaqdır. Yəni comeback kimi də geri qayıtmaq. O da revenir olacaq. Yəni eyni olacaq. Devenir feili də venir, devenir. Devenir become kimi gedir, çevrilmək. Statik kimi gedir. Devenu, yəni eyni participasiya olur. Sadəcə qarşısındakı sufiksi fərqlidir. Bu da partir feili də partir feilindən yaranmış repartir. Bu da yenidən yola düşmək kimi gedir. Repartir. Rentre isə qayıtmaqdır. Et cetera. Yəni, əsasən bunlardır. Ən çox istifadə olunanlar bunlardır. Bir də pronominal feillər var. Onları da sonra baxacaq. Voilà. Bu 14 feil, bu qrafikdə göstərilən feillər, suvan simetrik, əsasən simetrikdirlər. Indique un changement de lieu, əsasən bir yer dəyişikliyi bildirirlər. L'homme est entré, kişi daxil oldu, adam daxil oldu. Puis il est sorti, sonra o çıxdı. Burada belə bəzi bir şeylər veriblər, amma siz yadda saxlayın ki, bu feillər, yalnız bu qrafikdə göstərilən və burada qeyd olunan feillər etqlən olacaq. Digər feillər hərəkət bildirsə də, yəni fərq etmir, o zaman avoir olacaqdır. Məsələn, burada nida ilə göstərilir. Reste s'utilise avec être. Reste feili qalmaq feili être olur. Déplacement zéro onu bildirir ki, yəni hərəkət yoxdur, qalmaqdır belə tərcümədə. Amma être olur, bunu bilirik. Le verbe indiquant la manière de se déplacer s'utilise avec avoir. Yəni ümumiyyətlə hərəkət feilləri avoir olur, o digər feillərə aiddir. Məsələn, je marche, yeridim, je couru, qaçdım, je saute, hoppandım, je danse, rəqs etdim, etc. Bunlar avoir olur. Yəni, yuxarıda göstərilən feillər yalnız etqin olacaq. Le parti passé s'accorde, comme un adjectif avec le sujet. Bu, bayaq sizə izah elədiyimdir. Yəni, parti passé uzlaşır etqin olanda. Sujet ilə, sujet də müftədadır, yəni preskazuimi. Məsələn, qadındırsa, elə reste, mütləq aksent degüdən sonra bir dənə ö əlavə olunur, şezel, o öz evində qaldı. Ils sont allés au restaurant, onlar restorana getdilər. Voilà, tourne la page. Et la page 186, le verbe pronomino. Pronominal feillərdir, qaydış feilləri, vazvratnı qlaqolu. Qayıdış feilləri də etqin olur. Deməli, bildik ki, cəmi aradasa 17 feil etqin olur keçmiş zamanda. Bir də pronominal feillər, yəni söylənən olan qayıdış feilləri etqin feili ilə olacaq. Məsələn, gəlin baxaq. Bura aid le verb réfléchir et réciproque se construise avec être. Réfléchir qayıdış feilləridir bildiyimiz, yəni hərəkət öz üzərində görülən feillərdir, vazvratnı. Reciproq qarşılıq feillərdir. Bu nə deməkdir? Yəni, adi bir feillər, məsələn, baxmaq feili, regarder, normalda pronominal deyil və sözsüz işlənir də, regarder, baxmaq. Amma regarder deyəndə artıq bu qarşılıq bildirir, yəni bir-birinə baxmaq deməkdir.
Bunlar da eton olacaq, süni olan fellər. Məsələn, gəlin baxaq. Yəni form olaraq eyni qalır. Jömö burada istifadə olunur. Yəni bilirsiniz ki, mö, tö, sö, novu, sö kimi gedir də pronominal fellər. Jömö burada gələcək artıq etx feili, etx köməkçi feili, jömö sui və sonda partisipasiya gələcək. Yəni demək olar ki, partisipasiya ilə qayıdış əvəzliyinin arasına bu etx köməkçi feili orada istifadə olunacaq. Jömö sui leve. Burada da yenə mütləq uzlaşmanı gözləməliyik. Çünki etx-nandırsa uzlaşma var deməkdir. Avuarda heç bir uzlaşma yoxdur. Amma etx-da uzlaşma var. Jömö sui leveto. Əgər qadın deyəcəksə bunu, sonunda bir dənə də ö əlavə olunacaq aksent dilindən sonra. Yəni mən tez qalxdım. Jömö sui, yəni özüm qalxdım. Tu te couches tard. Tu couches tard, sən gec yatdın. Burada görürsünüz tödür, amma iki dənə ö yanaşı gələ bilməz deyə bu tödən ö düşüb və t olur. Tu te couches tard. Sən gec yatdın. Il se douche deyəndə sadəcə o aksent dilində olacaq. Çünki kişi cinsindədir də o duş aldı. Qadın cinsində artıq eldir. Else duşe mütləq bu ö mötərizədəki ö yanında yazılacaq. Ö aksent dilindən sonra bir dənə də ö yazılacaq. On yenə də on se duşe deyəndə əgər biz mənasıdırsa, cəm mənasıdırsa onda on se duşe es mütləq es gələcək sonuna. Biz kim gəzdik pardon, son promne. Biz gəzdik deyəndə də mütləq es olacaq sonunda çünki bizdir, amma qadın cinsindirsə o zaman ö ola bilər. Amma es dəqiq olacaq burada. Vu-da da eyni qayda. Vu-vu-zet, asi. Siz əyləşdiniz. Əgər cəm mənası bildirirsə, bayaqki kimi nəzakət qaydası deyilsə, yəni çox bir çox adama müraciətlə deyilirsə, onda burada əgər qadın cinsidirsə, vu-vu-zet asiz olacaq. Yəni qadın cinsinə aiddirsə, asi ö, asin sonunda ö, bir dənə də es asiz oxunur. Amma kişi cinsidirsə, bu s ilə bitdiyinə görə elə olduğu kimi qalacaq. Yəni cəmdə də heç bir dəyişiklik olmayacaq. Deko. Deməli, kişi cinsindədirsə, təkdə və cəmdə də asi olur bu fe'l. Yəni yalnız bu fe'lə aiddir, s ilə bitdiyinə görə. Digər fe'llər amma kişi cinsindədirsə və cəmdədirsə də fərq etmir. Yəni s gəlir sonuna. Amma tək mənada işlənəndə artıq s falan gəlməyəcək də. Yəni nəzakət olanda s gəlmir. Il se son embrasser. Il se son embrasser. Ö, aksent dil və s olacaq sonunda. Mütləq, çünki cəmdir. Embrasser qucaqlamaq, öpmək mənasında gedir. Yəni burada artıq qarşılıqdır. Yəni bir-birini öpdülər. S olacaq. Amma qadın cinsindədirsə, il se son embrasser. Mütləq, bu aksent dil, sonra ö, sonra s olacaq. Yəni gördüyünüz kimi həm də qarşılıq bildirən fellərdə də bu baş verir. Yəni uzlaşma olur. Yəni söv varsa orada uzlaşma mütləq olacaq belə deyək də. Və dediyimizi də yenə qeyd olunub burada. En general, le participe s'accorde. Adətən participe uzlaşır. Comme un adjectif, yəni adjektiv kimi, sifət kimi. Avec le sujet, mübtədayla. Yəni burada il se couche tôt, tez yatdı. Kişi cinsində olduğuna görə ö aksenti ilə bitib. Else couche tard, artıq qadın olduğuna görə sonuna ö